Sumqayıt şəhərində itən şəxslə bağlı bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Daxili İşlər Nazirliyindən Real TV-yə verilən məlumata görə Sumqayıt şəhər sakini Əliyev Cavidan Alimoğlu aprelin 30-unda yaşadığı Yaşıldərə ərazisindəki evindən çıxıb və bir daha geri qayıtmayıb. Cavidan Əliyevin boyu 1 metr 77 santimetr, arıq bədən quruluşlu, gözləri kül rəngindədir. Evdən çıxan zaman əynində qara idman şalvarı, qara köynək və idman ayaqqabısı olub. Bu şəxsi görənlərdən, onun barəsində məlumatı olanlardan 077-591-21-21 nömrəli telefon xəttinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Həmçinin ilkin xəbərin qaynar xətti olan 055-510-02-02 nömrəli telefona da zəng edib məlumat verə bilərsiniz.